Salam aziz Beni dinleyen izleyiciler Üçüncü mövzumuz bizim Bu memurların Keçmişiyle geleceği Hakta Tanışma istedim biraz O ataların bir mesele var Deyir keçmişi bilmeyen Geleceğini de bilmez geçmişte Sovet dövründe yani e, Memurların altının Maşını olmazdı Villa suy olmazdı. Heç o cibində ar topur gəzdirməyə də belə cürət çatmazdı. Amandı hökmət bilər rüşvət deyib atallar içəri. Va bu qədər qorxaqlar var idi, bu qədər zakon var idi. O Rus çarının bizə qarşı. Sonradan vallah rəhmet eləsin. Şəhidlərimizi Allah qazilərimizin, veteranlarımızın canı sağlamat eləsin. Mərdici oğullarımızı sağlamat eləsin. Ağ bir çaya, ağsaqqallarımıza ey Allah. Qalanların canı sağ olasın, ölənlərin də rəhmet eləsin. Onların sahəsində canımızı verdik, müstəqilliyimizi yaratdıq. Sovet ordusunu, çar ordusunu Azərbaycandan radd elədik, öz müstəqilliyimizi qurduq. Öz gələcəyimizi qurduq öz sərvətimiz çar rusiyasına yox öz millətimizə qalsın deyibəm öz millətim yesin deyibəm canlarım verdilər indi məmur nə elər indi məmur hazirnə yiyəlanıb alna qız gülün salıb döşənə bucağısı bir insanların canından o qədər yeyiblər ki, o qədər yeyiblər xəzinədarı, məhfeliiblər, əl atıblar insanların pensiyasına, insanların ciblərinə, insanların dərmələmə ilə, insanları necəsizə deyim, hər cür rüşvətlə, ondan sonra da xəzinədən şək vurub o, yoxdu da bir şey yiyiblər hamısan. Qurtarıblar, daraşıblər buların canına. A bunlar gərək ə, necə deyirlər, özləri özlərinə fikirləşməlidirlər ki, axı buların sahəsinə biz insan olmuşuq, biz məmur olmuşuq, biz var dövlət sahibi olmuşuq. Heç olmasa yaxşı bu insanlardan qorxmayıb da çəkinməyib bir bari Allahdan çəkinək bunları baləcə irəlləşdirək. Bunlarda belə bir dini məna yoxdur. Onda ağzına nə gəlir? Bunları cür nə qədə pul hər istiyi var, dövlət gözlərin tutublar. Bunlar e, rüşvət bunlar gör nə qədər gözün, nə qədər şiş tutub gözünü tutub şirin dü bunlar üçün. Bunların ayağın altı kim qaldı, fağrı qaldı. Ondan sonra mənsum insanlar qaldı, günahsız insanlar qaldı. Bunlar üçün fərq eləməz. Bunlar büjcdən tutub aldı. Ona görə də haqsızlıq baş verib Azərbaycan da. Millətimiz oğurroğa, millətimiz insanlarımız, necə Azərbaycanın indi vətəndaşları oğurruğa sövrür. Görürsən, gündə bir xəbər çıxır, nə filancəs oğurluğa elə, filancə narkotik daşıyır, filancə intihar edir, filancə. İnsanlar nə bilim terrora qoşulub, insanlar gedib hansı xarici dövlətdə paral və əsgər olub. Bunlar hamısı ay millətimiz. İnə, hökumətin baxımsızlığı, dövlətin millətə baxımsızlığının ucbatından yaranıb dövlət vəcərləsinə şərt tut şərə şəraitü yararsa, kötü imkanları və maddi durum u yaxınlaşsa, mənim nəzarim var oğurluqda, mənim nəzarim var narkotikdə, mənim nəzarim var terrorizmdə. Mənim nə itmazı açsam boğazımdan ipi öldürəm özümü və vaxta gedəm. Hansı böyük ölkədirsə mən də parayla, pulla. Ağar mən parayla, pulla döyüşəsizəm, sel özü də o Qarağovun çün gedərəm də necə getmişəm gedərəm də döyüşərəm indi də pulsuz təminatsız necə döyüşəyim indi də pulsuz təminatsız döyüşərəm yəni bu bizi nəyə vağdar eləyirsə onduq dövlət qurumları eləyir bunlar da indi biz millət qarşısına ala bilməzsə də əlbətt bir gün Allah qarşısına alacaq çox sağ olun